Vətən müharibəsi qazilərinin reabilitasiyasını sürətləndirmək üçün Yaşad Fondu Azərbaycana daha 5 ergo ortopedik cihaz gətirib. Bundan əvvəl də ölkəmizdə ergo cihazı gətirilmişdi, lakin ergo cihazı birdən olduğundan daha bir neçə bu tip avadanlığa ehtiyac yaranıb. Yaşad Fondunun rəhbəri Elvin Hüseynov deyir ki, qazilərin müalicəsinə müsbət təsir göstərən istənilən avadanlığı gələcəkdə fond alacaq. Ergo cihazı xüsusilə yataq xəstələrinin reabilitasiyası üçün nəzərdə tutulub. Bu cihazlar həkimlərin verdiyi məlumata görə yataq xəstəsi olan və yəni ömürlü əlil arabasına möhtac olan qaziləri ayağa qaldırmaq üçün kömək edir. Yəni onların hərəkət qabiliyyətini bərpa etmək üçün gətirilib. Həkimlər tərəfindən hansı qazimizə, hansı cihazın lazım olmağı ehtiyac duyulursa bizə məlumat verilir və tərəfimizdən o cihazlar əgər ölkə daxilindəsə ölkə daxilindən, ölkə xaricindəsə ölkə xaricindən sifariş verilib gətirilir. Torpaqlarımızın azad olmasında iştirak edən və Füzuli istiqamətində döyüşlərdə snayper gülləsi ilə onurğasından yaralanan Ramin İsmayılov da tezliklə ayağa qalxa biləcəyi günü gözləyir. Ramin müalicəni yeni başlayır. Seymur isə artıq bir aydan çoxdur ki, reabilitasiya prosesini keçir. Böyrümdən qəlpə yara salmışam. Oradan da belimə nüfuz eləyibdi. Əvvəl bura gələndə ancaq yataqda olurdum da tərpənə bilmirdim, hərəkət eləyə bilmirdim. İndi şükür Allaha özüm qalxıram, özüm hərəkət eləyə bilirəm, özüm idarə eləyə bilirəm. Həkim reabilitoloq Gülnar Nurzadə deyir ki, qazilərin müalicəsində ən tez effekti məhz İsveçrənin ergo cihazı verə bilər. Lakin buna qədər də qazilərin müalicəsi bir sıra başqa üsullarla aparılırdı. 3 ay ərzində bizim 300-dən çox xəstəmiz olub. Cürbəcür diaqnozlarla gəlib. Ergonun cihazın özəl bir hər bir xəstə özəl xaricdə yığılır. Metal yığımları var öz konfiqurasiya və o arxadan bir dəmir var ki, bir ayağını hiss eləməsə də ona təkan verəcək, ergo təkan verir və horizontal, vertikal vəziyyətdə biz onu dəyişə bilirik. Gülnar Nuruzadə deyir ki, indi 300-dən çox xəstənin yalnız 8-ini ergo aparatı ilə təmin etmək mümkün olub. Həkim deyir ki, hələ qarşıda görüləcək çox iş var.